Axşamınız xeyir olsun deyirik. Bu gün də hal-hazırda saat 12 tamamdır hala ki biz Zirnaz ananın evindəyik. Məqsədimiz odur ki, anamız sağlamlığına qovuşsun. İlk öncə şəhidlərimizin ruhu qarşısında baş əyirik. Allah cəm şəhidlərimizi rəhmət eləsin. Haqqı ödənilməzdir. Vətən uğrunda canından keçdilər. Burada rahat oturmamız şəhidlərə borcluyuq. Bədənin müəyyən hissəsini vətən uğrunda qurban verək. Qazilərimizə borcluyuq. Veteranlarımıza borcluyuq. Bu gün əsgərindən zabitinə kimi isti-soyuq bilmədən üçrəkli bayraq altında bizləri qoruyurlar. Allah əsgərindən zabitinə kimi ordumuzu qorusun. Və bu günləri Aşağı Cürəli məktəbinə, Rami müəllimə təşəkkürümüzü bildiririk. Onun təşkilatında, yəni belə deyək, o məktəbin müəllim və müəllimləri Allah canları sağ eləsin. Rami müəllimə başda olmağına təşəkkürümüzü bildiririk. 76 manat pul göndəriblər. Var olsunlar anamıza dəstək üçün. Sağ olsun. 50 manat Hacı Vüsal mebel belə deyək, saatın qurğundadır, mebel salonudur. Var olsun, təşəkkürümüzü bildiririk. Bugün 50 manat o göndərdi, getdim, götdüm. 10 manat mənə yadımdan çıxıb kimsə verdi. Dəfindən gəlirdik. Əsgərabad qəbrəstanlarına. Orada yolda bir kişi yaxınlaşdı mənə, maşını sağlatdırdı. Dedi, sən xəstəyə pul yığırsan. 10 manat o verib. İndi adım bilməsəm də yağın qabağına çıxacaq. 10 manatı qardaş sən vermişdi. Bazarın yanında 1-ci Qarabağ müharibəsinin qazisi Allah şükürün yoldaşı rəhmətə gedən dəfində bazarın qabağında 5 manat biri maşında gətdi verdi. Odur. 5 manatında belə deyək, Günəşli kəndində Afo qardaşımız, Avtomobil qardaşıdır. Adını da səhv deysəm, yəni qardaşımızın adını ola bilər, adını səhv deyərəm, bağışlasın. Usta qardaşımızdır. Qazimizin evi yananda onun polun zadın pulsuz vurdu. Təşəkkür edirəm, var olasan deyirəm. Avtomobil qardaşımız olmalıdır. 70 manat bu, yəni bir adlarını dedim bildiniz. Yəni biz heç kimdən pulu yemirik, mükafatı Allah'tan istəyirik. Biz qəpiylə manatına kimi yığılan pulu ünvana çatdırırıq. Şəffaf iş görürük. Bizi, yəni kimlər istəsə yoxlaya bilər. 76 manat, 146 manat buradadır, 146 manat, 370 manat da buradadır. Gün yığılan pullardır bunlar. Canlıda 360 manat, 20 manatda direktor atmışdı. Məktəb direktoru. Bu dəqiqə o direktorun adını dərhal deyəcəm. Dedi, kartat atım 20 manat ora qoydum. Onu deməmişdim. Çünki direktorumuzun adını bu dəqiqə hallandırıram. Səbirli olun, onu saxladım. Füzuli müəllim, direktor deyən kimi sağ olsun. Bax, Füzuli müəllim, direktor, Dərvişlinin kəndi yazmışam. Bəlkə də səhv yazaram, ancaq direktordur 20 manat atmışdı dərhal. Mən də o 20 manatı bax, buradadır, kartdadır. 20 manat dedim, atdı onu 20 manat o idi. 370 manat, 20, 40, 60, 70, 80, 90, 140, 141, 142, 143, 144, 145, 146 manat bu. Üst-üstə gəlib məbləği deyirəm biləsiz. 146 manat üstə 370 manat. 516 manat bu gün gözəl bir məbləğdə yığılıb. 516-nın üstə gəlirik. 516 ha. 516-nın üstə 4270 manat gəldik. 4786 manat pul yığılıb. Yəni bir gün qalıb 4786 manat. 4786 manatda çıxırıq 4786 manat. Bizlərə bu günləri Sevinç bacıya təşəkkür edirik. Sevinç bacının belə deyək, Heydərin anası Sevinç bacı həqiqətən qəhrəman bir anada övladın bugünkü günə kimi xalqın köməyi ilə saxlayıb. Onun izləyiciləri ilk öncə qarşısında baş əyirəm Rəhim əminin. Bərdə şəhid atasıdır, oğlunun adı Anardır, vətən uğrunda canın qurban verdi. Ruhu qarşısında baş əyirik. Sədi qardaşımıza təşəkkür edirik. Su qoğuşan var idi orada. O qardaşa təşəkkürümüzü bildiririk. Və bir xanım da 50 manat pul atdı. Adını bilmədim, yadımdan çıxdı. Allah, Sevinç bacı dedi, yəni iradə edin, bilmirəm nə idi adı. Allah köməyi olsun. Yəni adını bilmədiyim üçün o xanıma təşəkkürümü bildirirəm. Ramazan ayında Allah nə arzular var, arzularına çatdırsın.
Gecəniz xeyrə qalsın. Allah sizləri var eləsin. Gəlin hər zaman xəstələrin, imkansızların yanında olaq. Başda da şəhid ailələrin yanında olaq. Və xəstəyə imkansıza yığılan imkansızlarımızın pulu yığılırsa qəpiylə manatına kimi o ailəyə də təhvil verək. Çünki o ailəyə ehtiyac var. Bugün bu ana əgər efir qarşısında durursa, bu anaya pul yığılırsa, ananın ticarət vasitəsi etib özümüzə götürməyək. Manatına kimi ailəyə çağır. Kim xəstənin imkansızın pulunu yiyirsə, burnundan gəlsin. Gecəniz xeyrə qalsın. Sağ ol, sağ ol. Sağ ol.